Yəni bugün bilirsiniz ki, bütün dünyanın cəngini almış koronavirus pandemiyası ilə bağlı olaraq Azərbaycanda çox mühüm addımlar atılır. Yəni bugün aparılan önləyici tədbirlər, eyni zamanda bir sıra məhdudlaşdırıcı addımların atılması şübhəsiz ki, Azərbaycan xalqını bu dəhşətli virusdan qorumaq məqsədi daşıyır. Bundan başqa cənab prezidentin rəhbərliyi ilə bu virusla mübarizəyə 1 milyard dollar manatın ayrılması, eyni zamanda koronavirusla mübarizə fondunun yaradılması və cənab prezidentin öz bir illik maaşlı fonda verməsi şübhəsiz ki, Azərbaycanda bu virusa qarşı münasibətdə dövlətin qəti siyasi mövqeyini ortaya qoyur. Mən hesab edirəm ki, biz bu məsələdə dövlətlə yanaşı ictimaiyyət nümayəndələrində üzərinə böyük məsuliyyət düşür. Xüsusən insanlarımız da dövlətin tətbiq elədiyi qaydalara, qadağalara əməl etməli, maksimum toplu sayda ünsiyyətdən yayınmalı və xüsusən də yaşı 65-i keçən insanların yardım etməlidirlər. Çünki bilirsiniz ki, bugün xüsusən də dünən tətbiq olunan karantin qaydalarına əsasən artıq 65-dən yaşı çox olanların küçəyə çıxması qadağan olunub. Belə olan halda gənclərin, gənc könüllərin üzərinə böyük bir məsuliyyət düşür və gənclərimiz xüsusən də öz ətraflarına diqqətli olmalı, yardıma ehtiyacı olan yaşlılara kömək etməlidirlər. Bundan başqa mən xüsusən qeyd etmək istəyirəm ki, Azərbaycan gəncliyinin dövlətimizə olan təşəkkürünü çatdırmaq istəyirəm. Çünki bu virusla əlaqədar olaraq dünyanın müxtəlif ölkələrində tələbələrimiz qalmışdı. Çox qısa vaxtda bizim ölkə rəhbərliyi charter reysləri təşkil etməklə onların Azərbaycana gəlişini təmin elədi. Çox heç şübhəsiz ki, bu da Azərbaycan gəncliyi tərəfindən çox yüksək qiymətləndirilir. Mən bir neçə gündür Gəncədə qonağam və Gəncədə də bu virusla mübarizə ilə bağlı çox mühüm tədbirlər həyata keçirilir. Həm şəhər icra hakimiyyəti tərəfindən, eyni zamanda Yeni Azərbaycan Partiyasının Gəncə şəhər təşkilatı tərəfindən virusa qarşı mübarizə tədbirləri həyata keçirilir. Xüsusən də könüllülər yaradılan qaynar xətlər vasitəsilə yardıma ehtiyacı olan insanlara böyük yardımlar edilir. Mən hesab edirəm ki, belə bir məqamda həm dövlətimizin atdığı mühüm addımlar, önləyici və məhdudlaşdırıcı tədbirlər, eyni zamanda vətəndaşlarımızın göstərəcəyi anlayış, vətəndaşlarımızın göstərəcəyi həmrəyliklə Azərbaycan bu dəhşətli pandemiyadan ən az zərərlə çıxan ölkələrdən biri olacaq.